Milli Məclisin bu gün keçirilən iclasında deputat Tahir Kərimli İstanbul Konvensiyasının yol verilməz olduğunu bildirib. Kanal 13 Qafqaz İnfo-ya istinadən xəbər verir ki, Tahir Kərimli Azərbaycanda İstanbul Konvensiyasının tərəfdarları olan feministləri üzdən İraq adlandırıb. Onlar Azərbaycanın ailə dəyərlərini dağıtmaq istəyirlər. Fikir verir, İndoneziyanı misal gətirmirlər. İndoneziyada ana familiyası əsas götürülür. Qadına çox böyük dəyər verilir. Amma bunlar qərbə üst tuturlar. Çünki orada məsələ fərqlidir. İstanbul Konvensiyası qadın və kişiyə sosial varlıq kimi baxır. Bu isə yanlışdır. Onda belə çıxır ki, iki kişi bir-biri ilə evlənə bilər, deyə deputat əlavə edib.